Gecə saat 3-dü. Sən hardasan bu vaxta kimi? Hər həyatında kimsə varsa dinlən ki, var. Get götür gəl evə. Ayıncın ha. Özün. Ayırıcaz. Kürəkən, səni tunda görüblər. Qaynar əvvə deyirlər, gecə vaxtı ilan yatır. Nəyə cəm yatmamısınız? Bu nədir? İçdim meybel tükanlarında yataq otağına baxırsan, ha? İmkan versəydin, bilərdik sən kimə gedir yataq otağı. Mənim üçün kürəkən barəsində bir dənə qanun yox. Hə. Kişi gəzər. Bana qıs-qıs-qıs eləyirsiniz. Bilmirəm, gələndə ət verəsiz təpik vurasınız. Verəm, İspaniyi verəm, ona rahat olsun. Ən böyük otaq onun da, yaxşı. Sənin balaca da yaşayır. O kampanya mənə də var. Mən Laləzar Atəşgah, adama təsir edir talk show-sunda xoş gördük. Siz iki qardaş nəyi bölə bilmirsiniz? Baba, verişəcəm ki, mənim şalvarımı giyinib gəlir. Mən namahda qədər baldızımı muncuqlu şalvarımı giyinməliyəm. Ay, Tomasın, muncuq gəlir həmişə elə bir yerə düşür. Burada kim ekspert, kim 30 lira? Bunun özünə ekspert lazımdır. Ayıb olsun. Özümə hörmət elə. Ayıb olsun. Əxlaqsız. Kamera elə mən çəkir. Bu adam bir qram özünə hörmət qoymur. Başa düşürüm. Hörmət qoymur. Sən mənim üstümə su atırsan. Sənin üstünə su atıram. Səni elə istədaram ömür boyu nəmişlik çəkərsən. Yekə kişisən qadınla danışmağı öyrən birinci. Mənə düz əxlaqsız. Tüm kameralar. Səni yaşayıb quru sərərəm mən. Bütün kameralar səksinir. Baş sponsor 878 yük daşıma. Xüsusi sponsorlar Darinka, Bizon, Sleepy Natural uşaq bezləri, QX mənşət əşyaları, Aliveya zeytun yağları, sponsorlar Çiko günə baxan tumları, Mərkəzi Univermağ, şassi, avto ehtiyat hissələri təqdim edir. Komedixana, şənbə günü saat 22-də, Xəzərdə.